Mən Nəzrin, 8 ildir ki artıq təyyarə bələdçisi vəzifəsində çalışıram və hobi olaraq videoqraf kimi çalışmağa başlamışam. Çünki mən keçmiş iş yerimdən təcrübə toplayaraq müxtəlif rejissorlarla, redaktorlarla, montajörlarla kiçik olsa da təcrübə olduğum üçün istəyirəm videoqrafiyamı davam elətdirim. Rejissor kimi çalışdığım üçün indi hal-hazırda videoqrafiyamı davam elətdirmək istəyirəm. Mən bir neçə filmlərin müəllifiyəm, sənədli filmlərim. Onlardan biri Müharibənin Uşaqları adlanır. Bu filmi mən Gürcüstanda Tbilisi şəhərində Rustaveli kinoteatrını təqdim eləmişəm. Müharibənin Uşaqları adlı film nədən ibarətdir? Biz bu filmi Qarabağdan köçmüş insanların uşaqları, övladları haqqında çəkiləcəkdir. Razılaşdığı Qərbi Azərbaycandan köçmüş insanların və burada məskunlaşmış insanların haqqında film çəkək. Və mənim Müharibənin Uşaqları filmin baş qəhrəmanı Mirəli adında bir uşaqdır. Bu uşaq Qərbi Azərbaycanlı olan nənənə babanın nəvəsidir və nənənə babanın danışdığı xatirələrini o bu filmdə danışır. Bizim mənfur düşmənlərimizin gözü önündə Rustaveli kinoteatrında təqdim olunub və mən Azərbaycanı təmsil etdiyim üçün çox gurur hissi keçirmişəm hər zaman və təyyarə bələdçisi vəzifəsinə gələndə də mən həmişə istəmişəm ki, Azərbaycanı daha bir çox xarici ölkələrdə təmsil edim. Mənim sonuncu filmim Baku cazmenləri haqqında, piyanoçuları haqqında və musiqiçiləri haqqında. Qərar verdim ki, mən bu təcrübəni istifadə edərək videoqrafiyaya keçim. Mən gördüyüm şəkilləri, təbiəti, insanları müxtəlif yaradıcılıq şəkildə, məsəl üçün sosial şəbəkələrdə izləyicilərimə təqdim edə bilirəm. Qadın və kişi arasında mən bu hobbi də deyim, heç bir fərq görmürəm. Çünki yaradıcı insan yaradıcı insandır. Fərqi yoxdur kişidir və yaxud qadındır. Mən təbiəti, insanları, hamısını fərqli şəkillərdə görürəm. Mən onları daha rəngarəng, daha canlı, daha gözəl görürəm və onları insanlara çatdırıram. Milki aviasiyada çalışdığım dövrdə biz müxtəlif xarici ölkələri səfərlərdə olmuşuq və Azərbaycanı təmsil etmişik, müxtəlif insanlarla üzləşirik, sənişinlərlə üzləşirik. Xarici ölkələrdə olaraq biz müxtəlif mədəniyyətləri görürük. Onların mən çalışmış mədəniyyətlərinə toxunum, daxilimlə, qəlbimlə etnosları öyrənim və əlbəttə ki, bu mənim yaradıcılığımda böyük bir ilham verir. Və gənc başlayan insanlara mən onu məsləhət görə bilərəm ki, heç bir zaman daxillərində o talantı və yaxud yaradıcılığı heç bir zaman öldürməsinlər. Əksinə, onu inkişaf elətdirsinlər. Yaradıcı insanlar mütləq əmək, zəhmət çəkməlidirlər. Buna böyük bir əmək qoymalıdırlar. Heç bir zaman qorxmasınlar, ruhdan düşməsinlər. Əksinə, hər bir peşədə işləyərək siz hobbi kimi öz yaradıcılığınızı inkişaf elətdirə bilərsiniz.